Ağız boşluğu gigiyenası dediyimizdə, dişlərin və diş ətlərin gigiyenası dediyimizdə biz həkimlərin ilk başda tövsiyə elədiyimiz mexaniki təmizləmədir. Yəni dişləri fırçalamaqdır, yəni diş üzərində, diş əti üzərində olan ərpi uzaqlaşdırmaqdır. Əsas olan mexaniki təmizlikdir, yəni diş məcunu artıq ikinci sırada gəlir. Yəni biz artıq o ərpi təmizlədikdən sonra biz oradan mikrobial dental plaq dediyimiz, yəni mikrob əsaslı, mikrob tərkibli plağı uzaqlaşdırdığımız üçün problemin bir çox hissəsini həll etmiş oluruq. Diş məcunları isə bizə əlavə dişləri möhkəmləndirmək üçün lazım olur. Tərkibində olan bəzi xilitol olsun, flor olsun, bu materiallar topikal olaraq, yəni dişlərin fiziki dayanıqlılığını, çürüyə qarşı dayanıqlılığını artırmaqdadırlar. Ancaq son zamanlar flor haqqında araşdırıcılar bəzi mənfi fikirlərə qapılmaqda. Florun udulmasında artıq toksiki, yəni zəhərli təsir olduğunu düşünməkdədirlər. Bu barədə ancaq tam bir dəqiq məlumat yoxdur. Bu araşdırmalar gedir, yəni diş məcunu tərkibindəki flor insan sağlamlığına nə qədər zərərlidir, bunu tam olaraq ortaya hələ ki qoyulmayıb. Ancaq son zamanlarda florsuz diş məcunları da çıxır ki, onlar artıq tam rahatlıqla istifadə edə biləcəyimiz diş məcunlardır. Ancaq ümumi götürdüyümüzdə təbii ki, diş məcunları diş əti və dişlərin kariyeslənməsinin önünü almaqdadırlar.